Gələn həftədən Azərbaycanda Avro 3 yanacaq standartı tətbiq ediləcək. Bu standart müəyyən qrafika uyğun olaraq mərhələli şəkildə həyata keçiriləcək. Avro 3 Azərbaycanda zərərli maddələrin atmosferə atılması üzrə tətbiq olunacaq. Bu açıqlamanı Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsinin sədri Ramiz Həsənov verib. Ölkədə Avro 4 standartlarının tətbiqinə gəlincə, bu sistemə keçid 2015-ci ildə mümkün ola bilər. İndi bu standartın tətbiqi hələ ki tezdir, çünki Azərbaycanda əksər neft ayırma zavodları bu standartın tələblərinə uyğun deyil. Neft ayırma zavodlarımız ola bilər ki, hələlik o Avro 4-ün tələblərinə cavab vermir. Ona görə biz yeni zavoddur, yeni avadanlıqdır, yeni texnologiyalardır olub, onları tətbiq eləyəndən sonra buna başlayacaq. Yəni 2015-ci ilə qədər bizim zavodlar gərək öz texnologiyaları dəyişsin ki, Avro 4-ü buraxa bilsin. Avro 3 standartına keçidlə müəyyən tələblər də sərtləşdiriləcək. Əsasən, avtomobillərin istifadə etdiyi benzin və dizel yanacağının keyfiyyət göstəricisi tətbiq ediləcək yeni standarta uyğun olmalıdır. Gələn aydan Azərbaycanda halal standartının da tətbiqinə başlanacaq. Artıq bu standart hazırdır. İyulun 1-dən isə ölkədəki bütün müəssisə və təşkilatlar bu standarta uyğun fəaliyyət göstərəcəklər. Bu açıqlamanı da Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsinin sədri Ramiz Həsənov verib. Bu yaxınlarda komitənin səlahiyyətlərinin genişləndirilməsi ilə bağlı görüləcək yeni işlərdən danışan sədr deyir ki, bundan sonra ərzaq bazarına nəzarət yüksək səviyyədə aparılacaq. Cənab Prezident xidmət yaratdı, nəzarət xidməti. Ona görə bu sahədə böyük dəyişiklik olacaq inşallah. Nəzarət çox yüksək səviyyədə həyata keçiriləcək və bu sahədə problemlər var, olmuşdu və təbii ki, indi biz ona görə də varıq ki, bu problemləri həll eləməyə. Qarşımızda qoyulan vəzifələr var, biz onu çalışacaq, layiqincə icra edək. Biz deyirik ki, neft-qaz sahəsində ən müasir standartları tətbiq edək. Ümumiyyətlə, tikinti, turizm, kənd təsərrüfatı və digər sahələrdə yeni standartların qəbuluna hazırlaşırıq. Ramiz Həsənov belə deyib. Əhməd Məmmədov, Sultan Məmmədov, Yurt Xəbər.